Ukraynanın hava məkanını qorumaq üçün 10-12 patriot sisteminə ehtiyac var. Bu barədə Ukrayna Prezident Ofisinin rəhbərinin müşaviri Mikhail Padalyak The Guardian'a müsahibəsində bildirib. Rusiyanın taktikası aydındır. Onlar bizim hava hücumundan müdafiə sistemlərimizi alt-üst etmək üçün kütləvi dron hücumlarından istifadə edirlər. Sonra isə paralel olaraq infrastrukturumuza hücum etmək üçün balistik raketlərdən istifadə etmək imkanına malikdirlər. Bizdə Rusiyanın Onyx və Dagger kimi yeni nəsil raketlərini vurmaq üçün Patriot kimi müasir Zenit raket kompleksləri çatışmır, deyə o bildirib. Padalyak qeyd edib ki, bu sistemlərin çatışmazlığı səbəbindən ölkənin bütün ərazilərini qorumaq mümkünsüzdür.